dadlıdır. Xırdalan Çörək Zavodu müxtəlif çeşidlərdə çörək və un məmulatlarını süfrələrinizə təklif edir. Ən son müasir texnologiya ilə hazırlanmış dadlı, nəfis, hər çeşidli çörəyə ilk toxunan sevdiklərinizdir. Ləziz təamı daha da dadlandıran Xırdalan Çörək Zavodu əla növ un ilə yoğrulmuş çörək çeşidləri ilə süfrənizdədir. İndi siz də Xırdalan Çörək çeşidlərimizlə dadacağınız təamlardan zövq alacaqsınız. Xırdalan Çörək Zavodu. Böyük zəhmət, yüksək keyfiyyət.